Gedib bir şəhərdən alıb gətirir kartofu soğanı. Elə bu dəkər suyumuz olsa, bu kətdə bəlkə 30 dənə adam köçüb gedir, o suyu dənir. Cəmaat o sıra dururlar, Bakıya köçüb gedirmə. Burada su olmayanıb sıra, burada nə yaşayacağım. Bak bu su lazımdır bizə. Bak iş yerimiz yox, zavodumuz yox, fabrikimiz yox. Cəmaat gedir işləyə, başı qarışa. Hamı gözünü torpağa dikir. Torpağa da suyu verməyəsə, elə mədəni surətdə bizə deyir ki, köçün gedin, maşını çağıra qur. Dünənlər yola çıxıblar, yolu kəsməyə. Polislər atəş açıblar bizim vətəndaşlara. Qıçın yaralı, sinəsinə 3-4 dənə patron nə dəyibsə, cızıq cızıq, hamısı bilirsiniz ya bu. Rütuba yazıb veriblər, polislər tökülüb gəlib ki, millətə gəlib amanı güldü. Ay, nə millət? Sən mənim keçiyimi çəkirsən, qoyurmalısan, sən mənə güllət anlasın, mən səni yenirəm. Kılıcı biz vurdura bilmiyoruz. Buraya bırak baba, bu kanala su almalı. Kardeş, susundan yanırıq. Sahəmiz de yanır susundan. Bir daha gidip bak edebilirsin. Eylem ki, gələndə de bizi gülləliyirlər. Çağatak dürənləri bizi iki nəfəri gülləliyirlər. İki nəfəri gülləliyirlər. O bir daha da xəstəxanada yatır. Üç nəfəri bir daha. Üç nəfəri yaptı olur. İki nəfəri gülləliyirlər. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.